Halk yaratıcılığı. Bular. Axşamınız xeyir istəklər. Xoş gördük sizləri hamılıqca. Xoş vaxtınız olsun, ağır yığınaq illərimiz, obalarımız. Axsaqqallı, qarasaqqallı, kimli kimsənəli, qonaqlı qaralı yurtlarımız, düşmən çəpəri oğul uşaq, toy düyün yaraşığı qız gəlin, ərənlərimiz, ərgənlərimiz. Axşamınız xeyir olsun. Üstünüzdən acı yellər əsməsin. Beləcə xoş axşamlarınız çöksün. Xeyir xəbərli səhərlər açılsın üzünüzə. Tarixi çöl dövlətlərimizin şahidi yovşan qoxulu ötkən çöllərimiz. Dovşan yoxulu dağlarımız, kəkliyi səkər daşlarımız, qıvrım qayalarımız, yurt deyib bərkidiyimiz yurtlarımız. Mərhaba. Mərhaba. Beləcə vaxt vədə yetişir, il dəyişir. İlin günün dəyişməyi ilə elə bil dünya da dəyişər, yeniləşər. Təbiət cana qana gələr. İnsan da təbiətlə həmahəng dəyişər. Təzələnər, yaz yay havasına köklənər. İlin günün bu vaxtları dünya özü muraz üstə bərqərardır. Hər şeyi murazına qoşar. Dəryada balıqlar, göydə quşlar murazına fırlanar. Arılar çiçəkdən pətəyə muraz daşıyar. Qarışqadan tutmuş filə kimi hər şey murazına çalışar. Ağaclar murazına çiçəkləyər, otlar əncərlər murazına qalxar. Hər şey artar, balalıyar, çoxalar, daş daşdığından məmə tökər, doğar. Hər doğanla, töryənlə dünya özü də barranar, bərəkətlənər. Biri beş olar, beşi min. Yaz bineyi nuhtan, dünya binnət olandan yaranış, başlanğıc, doğuş məqamıdır, muraz çağıdır. İlin günün bu vaxtları, yazın bu təzə tərində murazlar hasil olar. Hamınız murazınıza qoğuşasız, muradınıza çatasız istəklilər. Amin. Hoca Əhməd Yasəvi. Ruhun şad pirrər piri. Pirrər piri, vəlilər vəlisi Hoca Əhməd Yasəvi Qazaxıstanın Çimkent şəhərinin Sayram qəsəbə tipli bir köyündə 11-ci əsr 1093-cü ildə dünyaya gəlib. Yeridir deyək, Qazaxıstan qədim bir mədəniyyət ölkəsidir. Qazaxların atası olan bu ölkə, kültürel həyatını uzun ömürlü, gözə çarpan, tarixləşən gələnəklərin oturuşduğu bir yörədir. Əhməd Yasəvi dini irfan əhlinin gəlişdiyi Yesi şəhərində yaşamış, yaratmış, sufi təsəvvüf dünya görüşünün banisi sayılır. Dünyanın, yerin göyün sirlərinə bələddiyi Divan-ı Hikmət adlı əsərinin özülünü, mayasını əks etdirir. Ərəb, fars dillərinin yazı gələnəyinin öndə olmasına baxmayaraq, Yasəvi əsərlərinin böyük hissəsini türk boylarının Oğuz Qıpçaq boyunun Çağatay ləhcəsində yazdı. Böyük ülamə Urfan bilici Əhməd Yasəvi Divan-ı Hikmətdə sufilik bilgisinin təməlini qoydu. Zamanın ən dəyərli öğütlərini anladır, insanı, insanlığı qaranlığa, uçuruma aparan nəfsin yollarını daşlamağa çağırırdı.
sərvətin, varın, dövlətin keçici nəslələrini dəf etməyin yollarını dartışır, doğruluqdan doğan ədalətin qalib fəlsəfəsinə aşılıyırdı. Axır zaman alimləri zalim oldu, baş əyənlər alim oldu. Haqqı deyən dərvişlərə zülm oldu. Hayf belə zaman gəldi dostlar. Geniş xalq tərəfindən sevilərək, dillənilən, geniş ərazilərdə yayğınlıq qazanan Xoca Əhməd Yasəvinin şeirləri qəlb bir canla öyrənilirdi. Bu səs soraq qıpçaq bozqırları sınırlarının ötələrində cani dillə oxunurdu. Ürfani biliyini böyük Qurandan, Həzrəti Peyğəmbərin öyüdlərindən alan bu uca sufi, Peyğəmbərin ölüm yaşına, 63 yaşa çatdıqda, daha ömür sürdürməsini lazım bilmədiyindən bir yeraltı hücrəyə daşındı. Bugünün dili ilə desək, 93 yaşında yerə girir. Bəlkə də dilimizdə yerə girmək ifadəsi burdan qaynaqlanır. Dörd misralıq bu dörtlükdə ömürlüyünü belə ifadə edir. Bir yaşımda ruhlar bana nəsib oldu. İki yaşımda peyğəmbərlər gəlib gördü. Üç yaşımda qırxlar gəlib halım sordu. Ol səbəbdən 63-də girdim yerə deyirdi. Rəvayətə görə Həzrəti Muhammed 63 yaşında ölümünün gəldiyini anlayıb səhabələrini çağırdı. O İslamın əmanətini əvvəlcədən bütün dinləri qəbul eləmiş, sonda İslama gəlmiş Aslan Bab adlı bir pir adama verdi. Deyilir ki, Aslan Bab 500 il sonra Türküstan bozqırlarında 11 yaşlı bir uşaqla qarşılaşdı. Uşaq, ahsaqqal, əmanətimi verin dedi. Bu uşaq Əhməd Yasəvi idi. Odur ki, ürfan elminə bəlli idi ki, Həzrəti Peyğəmbərimizdən sonra Əhməd Yasəvi ikinci böyük övliyadır. Quranın ən mükəmməl bilicisi və yayıcısı oldu. 14-cü əsrdə Yasə şəhərində böyük Əmir Teymurun göstərişi ilə Əhməd Yasəviyə böyük mavzəli tikildi. Bu məbəd əsrlərdir ki, ibadət idi. İndilər gözümüzü, könlümüzü yaylaqlar çəkir. İndi el-oba yaylaqlarda, köhnə yurd yerlərindədir. İndi adam özünü at üstündə bilir. Həm də vaxt vaxtında gələr. Tərəkəmə hesabı ayrı bir dövrandır. Hə, dağ aran deyə hər yurtda, hər köşdə uğrunuz xeyir olsun. Amin. İndilər ağ sürülərin yaylaqlara yayıldığı, alaçıqların sancıldığı vaxtı. Qutlu olsun. Sazımızla, sözümüzlə, qanımızla, yaddaşımızla, elə ağrılarımızla doğanaqdan keçirə-keçirə gətirdiklərimiz bizləri bir millət kimi tarixin yaddaşına yazdı. Bu tarixi yaddaş folklorumuzdur. Yar yolda qalanları, itirdiklərimizlə itənlərə də çox oldu. Amma itkilərimizin çoxu ruh kimi üstümüzə qayıtdı. İtirdiklərimizi yadla, yaddaşla calıya-calıya, cilalıya-cilalıya gətirdik. Saz söz yaddaşımızı kütləşməyə qoymadı. Saz bir məktəb oldu, qolumuzdan qaldırdı, əlimizdən tutub gətirdi. Saz bizlərə Tanrıdan enəndir. Saz bizlərin butasıdır. Biz saza butalı xalqıq. Saz sufiləri köynəyindən keçirtdi. Haqqa gedən yola işıq tutdu. Hava-havacatlarımız yaranışın başlanğıcından gəlir.
bizi bir bələdçi kimi qolumuzdan tuta-tuta gətirir. Dövlət qurma, dövlətçilik gələnəklərimiz sazın adınadır. Saz ruhumuzun qalxışmasıdır, boyumuzun göründüyü yerdir. Təriqətdən dərs almışam. Təriqətdən söz qanam. Xalqımızın mənəvi söz, sənət, irfan dünyasında Aşıq Ələsgərin yeri ucalardadır. Parlaqdan da parlaqdır. Dədə Bulağın da Dədə Ələsgərə vaxtaşırı diqqəti təbiidir. Bu da var ki, xalqımızın yaddaşının bütövlüyündə, qədim qayımlığında Aşıq Ələsgər sözünün yeri əvəzə gəlməz dərəcədədir. Bu böyük azman söz sərrafının yaratdıqları, dedikləri haqqdan gələnlərdir. Elə haqqa, elmə, duruluğa da çağırışlardır. Uca şair kimi dedikləri, saza sözə gətirib oxuduqları əsl el vardır, elin xəzinəsi timsalındadır. Yaradıcılığı çox qütblüdür, dilimizin ən dərin qatlarından gələnlərdir. Təcnisləri, cığalı təcnisləri, dodaq dəyməzləri, dil dönməzləri, hansını deyəsən, apir olmuş. Bu pir cənnətdik aşığın yaradıcılığında sufi təsəvvüf xətti çox öncül sıradadır. Ərsin, gürsün sirlərinə vaqiflik bir vəlilik bəqamındadır. Bu söhbətimizdə aşığın bir irfan divanisini diqqətinizə təqdim eləməyi lazım bildik. Hə, Pir Nur Ustad Baş Endirir adlı divanisində nə deyir, necə deyir, biz deyək, dinləyin, xoşbaxt olun. Ələssidən bəli deyən Sübhana baş indirir. Məhəmmədə tabi olan Qurana baş indirir. Özü birdir, adı minbir. Bəhdəhyəl, la şərik, yəni yaradan şəriki olmayandır. Əhli mömin görə bilməz pünhana baş indirir. Ölməyincə bu sevdadan çətin dönəm usanam. Həqiqətdən dərs almışam, təriqətdən söz qanam. Şah-ı Mərdan sayəsində elm işində ümmanam. Dəryaların qaydasıdır, ümmana baş endirər. Biçare Aşıq Ələsgər, olma elmə navələd, danışanda doğru danış, sözün çıxmasın qələt. Çox qazansan, az qazansan, beş arsın ağdı xələt. Mal dövlətə baş endirən, əfsana baş endirər. Səylilər, bu böyük Mövlana aşıq özündən min ilə əvvəlki sufi dərvişlərlə eyni sırada, qatarda döyülmü? Ələsidə bəli demək nədir, apir olmuş. Nə olasıdır, dünya binnət olmamışdan ilk öncə olan elə ələsdidir. Bunun izahını ancaq böyük Quran aça bilər. Cəmi dünya, planetlər, yer, göy ondan doğuş tapıb. Yasa olmuş. Elm deyilən nəsnənin bu sirri açmağa gücümü çatasıdır.
Alça çiçəyi? Xalça nağılı. Bu xalça söhbətimizi vaxtilə Nabat nənədən götürmüşük. Yeri uçmaq olsun. Amin. Hə, Nabat nənənin söhbəti uzandıqca uzandı. Aranı dağa daşıdı, dağı arana. O yurt yerində ömrünün nə az, nə çox, düz 100 ilini yola salıb. Dünyanın hər üzünü görüb, ağını ağ, qarasını qara. Yayı yaylaqda keçirib, qışı qışlaqda. Köç karvan yola salıb. Qədir qiyməti, urbatı uca tutulub. Ömrünün ixtiyar vaxtında ağ bir şeyliyindən utanmayıblar. Yurdu tarımar qoyublar. Bədxaxa, pisə lənət. Hə, dünyanın işlərindən baş açmaq olmur, qabağında öləm, deyir. Söz gəlişi xatırladığı, yaddaşının dərin qatlarından gələn köhnə bir bayatının hənirtisi üz gözünü qarsıdı elə bil. Fikirləşdim ki, sinəsi əriş arğaz çarpazıdır, qoy desin. Əzizim, yaracızlar. Oh dəyər yarasızlar, yaralılar dərdini nə bilir yarasızlar. Nabat Rüstəm qızı nədən söhbət eləyir eləsin, sözünü dolandırıb toxuduğu xalı xalçanın üstünə gətirir. Cücə kənddə elə öy olmazdı ki, xalça toxunmasın atam anam. Hər ocaqda xana qurulardı. Naxşının, bəzəyinin üstündə baş da sındırmazdıları. Bir qatar söz kimi sinədən axıb gələrdi qadan ürəyimə. Toxuduğu xalçaların naxış bəzəyindən onun taliyini oxumaq olurdu. Harda, nə var, kimdən öyrənmişdi bunları? Kim bilir? Bir onu bilirsən ki, Nabat nənə mənsub olduğu qədim elatın keçmişini gətirib xalçalarına. Həmin o keçmiş də, rənglərin uyarlığı da qəribədir. Deyir ki, yaşılı şabalıdır rəngin yanına salmazlar. Şabalıdın ki, sarı rəngdir. Tündü açar, işıqlı eləyər. Çəhrayını yaşılın yanına qoymazlar, ağrınalım. Çünki ərik çiçəkləyəndə hələ yarpağı açılmamış olur. Yaşıla qırmızı da, ağ da yaraşar. Alçanın yarpağı tez gəlir, özü də çiçəyə yaraşır. Nabat nənənin xalçaqda söhbətləri təbiətdəki rənglərin uyarlığını xatırlatdı. Məni uşaqlıq çağlarıma qaytardı. Təəssüflənirəm ki, xalça, xalça toxuma mərasimi ilə bağlı el adətlərinin çoxunu unutmaq üzrəyəm. Kirkidi, həvəni, yaşı 30-dan aşağı olan gənclər çətin ki, tanıya bilsin. Nabat nənənin xalçalarının yaşı çoxdur. Ancaq rənglərinin parlaqlığı adamın üzünə işıq salır. O vaxt heç kim çərçidən rəng almazdı, abala. Rəng almaq da sonradan peyda oldu. Nə çox Allahın verdiyi dağın, düzün rəngi yığıb-yığışdırmaqla qutaran da deyildi. İri qulplu qazanlar asılardı, altı ustuf-ustuf qalanardı. Gəzəl, mamır, soğan qabığı, palıd qozası, biyan, ürəyin istəyən rəngi verirdi. Nabat nənə söylədikcə, yadıma cənnətlik nənələrimizin ip boyama mərasimi düşür. Hə. Bu peşənin sirri görəsən, neçə min illərin sınağından gəlib keçib. Xalqın müdürklüyü hopmuşdu bu sənətə. Hər nədirsə, o da sübhana baş endirəndir. Böyük yaradanın çevrəsindəkidir. Hə? Xalça toxumaq sən deyən elə də asan iş deyil, çoxlu zəhməti var.
bulağın, çayın suyudakı gözyaşı təki. Didilib hazırlanan yun daranıb əlçimlənərdi. İplik iki qat, üç qat pükdərilərdi. İki əm, üç əm deyilərdi bu iplərə. Xalçanın yaxşı çıxması ipliyin əyrilməsindən, boyanmasından çox asılı olardı. Xalça yunu seçilərdi, çeşidlənərdi. Cüzəm yundan xalça ipliyi çıxmazdı. İplik boyanıb qurudulduqdan sonra xana qurulardı. Başladı kirkit və həvə işi. Hə, iki həvə qoşalaşanda nağara səsi çıxardardı. Həvə nə qədər ağır samballı olsa o qədər yaxşı idi. Özü də qoz ağacından hazırlanardı. Kirkidi maral buynuzundan düzəldərdilər. İki dişli olardı. İlmələr kirkidlə oturdulardı bir-birinə. Bir qatar ilməyə bir çin deyərdilər. Hər çin ərişlə bağlanardı. İnsanın sifəti gərək işıqlı ola. Yeririk üzünə gülmədi. Qaraqabaq adama oxşar xalça. Yeririk işıqlı da... Tünt də toxumaq olar, amma gərək ürək açan rəngləri olsun. Xalçanın ortasındakı böyük naxşa göl deyilir. Tək göllü, iki göllü, üç göllü xalçalar toxuyardıq. Qaz ayağına, çoban buynuzuna oxşar naxşlar bizim xalçaların bəzəyi olardı. Qazaq, borçalı bizim səmtdir. Abala, keçmişdə belə ayırma yox idi, indi eləyiblər. Bu oxşarlıq, yaxınlıq xalı xalçadan da görünərdi. Xalçanın yeləni də qurulu imarətə, güllü bağbaxçıya çəkilən çəpər kimi olmalıdır. Göl yerinin rəngini, naxşını, başını bağlamalıdır. Bu xalçalara baxdıqca baxırsan. Quruluşu sadə, toxunuşu incə, rənglərin uyarlığı təbii, mövzuları isə rəngarəngdir. Biraz alim adamların dili ilə desək, burada qədim mifik təfəkkürümüz, dünya görüşümüz mifoloji obrazlardan verilib. Mənə elə gəlir ki, bu xalı xalça dəsti Nabat nənənin cilt-cilt əlyazmalarıdır. Gələcəyə çatdırmaq istəyidir, söz soğudur. Onun xalçalarında ovçuluqla, maldarlıqla, köç ilat mədəniyyəti ilə, sumifik quş heyvanat aləminin təsviri ilə də bağlı elementlər çoxdur. O bunları ənənəvi stilizə qaydası ilə, yəni yaddaşa inamla toxuyub. Boyaların uyarlığı da gələnəkdən gəlir. Toxuduğu hər bir naxışı özünə məxsus hallandırır. Hər biri barədə də hekayətlər danışır. Axşamlar işi dayandırdıqda əriş arğacı məlakə qanadlarıdır. Çarmıqda saxlamaq olmaz deyərdilər. Günahdır. Görünür bunlar hansı bir inamınsa ifadəsidir. Xalça kəsiləndə küjünü bir oğlan uşağı at kimi aşırma minib bayıra çıxardı. Hətta dehinli gəlinin nəyi olacağı da xalçaya görə qabaqcadan beləcə bilinərdi. Bir evdə xana qurulanda bütün şənlik bilərdi. Göz aydınlığına gələrdilər, xalça üstü gətirərdilər. Hə, çeşitləri, ilmələri göz yumulu görürdü qız gəlin. Nənənin xalça nağılı bitmək bilmir. Mənsə nə baxsa, bəlkə də dünyanın lap əvvəllərində yaranmış bu sirri soraqlı nağılın hekayətlərini gözlərim önünə gətirməyə çalışıram. Ancaq heç nəyi aydınlaşdıra bilmirəm. Nabat nənə isə deyir. İndi dünyanın üzü ayrı səmtədir, abala. Nələr fikirləşməyiblər, Pir olmuş axırda bir bayatı butaladı. İçi sirr olan tapmaca dedi. Əziziyəm bir ata, bir oğuldu bir ata. 50 dəvə 100 qatır, yüklənibdir bir ata. Bu da bir xalça tapmacasıdır. Xeyri şəri yozanlardan.
Aysaylılar, həmişədə bu bölümdə klassik aşıq şeirimizin sufi sistemindən, fəlsəfi yönümündən söz açılır. Ayrı-ayrı sufi yönlü şairlərin şeirlərindən misallar verilir. Sizdi, bizdi sözün dərinliyinə inirik. Miskin Abdal, Qurbani, Dadaloğlu, Abbas Tufarqanlı, Xəstə Qasım, daha kimlər, kimlər? Bu dəfə Haqq aşığı Qaraca oğlanı sizlərə ad tutduq. Adı Haqqın dərgahına çatan bu ulu ozanımızın ruhu şad olsun. Sizlər də adı ucalardan olun. Hə, istəylilər, Qaraca oğlanın iki qoşqusun, gəraylısın qulluğunuza yetiririk. Ağalar qış mı olub, dağlar dumanlı dumanlı. Bugün yardan xəbər gəlib, könlüm gümanlı gümanlı. Mən səni sevirəm çoxdan, qaşın yay kipriyin oxdan. Karvanın gəlir uzaqdan, sarvanların adlı sanlı. Olmuşun ikinci gər ailəsinə diqqət yetirin. Elə bir laf bu günlərdə pıçıltı ilə söyləyin. Elə də sağ olmuş. Sözün qüdrəti adamı özünə çəkir. İçimizin, çölümüzün 7 qatın titrədir. Ala gözlü, nazlı dilbər. Qoyma məni el yerinə. Altın kəmərin olayım, dola məni bel yerinə. Keç könül, belə keç yenə. İgid üçün ölüm heç nə. Al məni zülfün içinə, qoy sallanım tel yerinə. Gəlib qarşımda dursana, mənim halımı sorsana. Zülfündən bir tel versənə, qoxlayım gül yerinə. Qaraca oğlan der, nə olayım, qolum boynuna dolayım. Nazlı yar, gəlsən olayım, qəbul eylə qul yerinə. Görüşümüz 7 ötdü də. Hər birinizi o bir gözə görünməzə ismarlayırıq. Sözümüzə soğumuza bu dəfə işıq tutan, əriş arğacın düzən, yazıya gətirən Tahir Talıblı. Sözü nazlandıra nazlandıra, sizlərə düzgüləyənlərsə biz olduq. Səidə xanım Fərhad. Bir də Səməd bəy Yusif Canlı. Və bəzək düzən eləyən kim oldu? Kim olası da sağ olmuş. Gülşən xanım. Gülşən xanım Səmədli. Sağ olun. Sağlıqla qalın. Thank you.